Bugün Milli Məclisin İqtisadi Siyaset, Sənaye ve Sahibkarlıq Komitəsinin iclasında Elman Rüstəmovun Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilməsi, Talih Kazımovun isə Mərkəzi Bankın İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin təqdimatları müzakirə edilib. Hər iki təqdimata müsbət rəy verən İqtisadi Siyaset, Sənaye ve Sahibkarlıq Komitəsi onları Milli Məclisin plenar iclasında müzakirə üçün tövsiyə edib. Xatırladaq ki, Rüstəmov hazırda Mərkəzi Bankın İdarə Heyətinin üzvü və sədridir. O, İdarə Heyətinin üzvlüyündən azad edilməklə, həm də Mərkəzi Bankın sədirliyindən də azad olunacaq.